Diqqət! Göbək ətrafında yaranan ağrılar hansı xəstəliyin əlamətidir? Hansı vərdişlər düz bağırsağın problemlərinə gətirib çıxarır? Bütün bunları Buta Klinikasından yüksək ixtisaslı proktoloq Türkan Gündüzlə müzakirə edəcəyik. Düz bağırsaq qanaxmaları haqqında danışacağıq. Və əgər sizdə sidik qaçırma problemləri və yaxud da qarın ön divarın sallanması problemi, göbək yırtığı, öt kisəsində daş problemləri narahat edirsə, diqqətiniz bizim verilişimizdə olsun. Çünki sizə özəl olaraq kampaniyalarımız olacaqdır. Xarici görünüşü ilə bağlı kompleks yaşayanlar, siz də diqqətli olun. Plastik cərrahi əməliyyatlardan da danışacağıq. Sağlamlıq problemlərimizi ikinci plana atmayaq.